Hər vaxtınız xeyirli olsun. Bibliya dərsinə xoş gəlmisiniz. Bugün biz missiyalara giriş fənni üzrə 12-ci dərsdəyik və bu dərsi pastor Şərhlər aparacaq və gəlin ürəklərimizi hazırlayaq, sonra da diqqətlə dərsə baxıb qulaq asaq. Əziz Rəbbimiz, biz sənə minnətdarıq daha bir imkana görə ki, missiyalar haqqında eşidə bilərik. Dua edirik bu dərsi mənsidəsən, bizə toxunasan, xeyir dua verəsən. Biz istəyirik missiyalar haqqında daha dərin dəyərlərini öyrənək və biz dua edirik ki, sən bizi bu dərsdə müşahidə edəsən. Dua edirik Atacan İsa Məsihin müqəddəs adıyla. Amin. Yaxşı. Pastor Chris Arman heyrətamiz iş gördü, eləmi? Çox gözəl dərs idi, əvvəlki dərsimiz çox gözəl idi. Bəli, həm texnikanı göstərdi, müxtəlif yolları və mənim nəvəm buradadır. Soyadı da dəyişib, Mika Halupaynen olub, Fin qardaşımız ərə gedib, bu əladır. Nə gözəl. Deməli, biz ailə olaraq nəhayət Finlərlə də qohumlaşdıq. Nəvəmin soy adı artıq Fin soyadıdır. Uzun müddət vaxt tələb oldu ki, bu baş versin, amma baş verdi. Bugün biz eyni mövzunu öyrədəcəyik, hansını ki, pastor Chris keçən dərsdə öyrətmişdi. Biraz dərinə baxacaq. Mika, sən pastor Chris'in dediklərini eşitmədin, eləmi? Yaxşı. Pastor Chris çox vacib praktiki məqamlara toxundu. Onlar Afrikanın Malawi ölkəsinə köçəndə necə onlar insanlarla orada əlaqəyə girirdilər, harada şəhərdə yerləşmişdilər və deyək, şəhəri bu cür çəksək şəklini, haradasa dünyada və bəzən şəhərin yanında bir çay axır və ya universitet ərazisi, sonra şəhərin kasıb məntəqəsi, ondan sonra hökumət mərkəzi, ondan sonra əyləncə mərkəzləri və ya küçələri, piyada keçid və ya cəmaatın keçdiyi yerlər. Və harada yaşaya bilərsən, haraya qədər gedə bilərsən ki, orada yaşayasan, yəni kirayəni ödəyə biləsən və insanların arasında olasan. Pastor Chris dedi ki, bax, mərkəzi avtobus dayanacağında yerləşmişdilər və insanların hamısı, minlərlə insan orada gəlib gedir hər gün və onlarla görüşə bilirsən. Və açığını desəm, şəxsən mənim üçün Baltimorda yaşamaq, düşünürəm, ən böyük çağırış mənə atan məqamlardan biridir. Çünki bizim burada əslində belə bir mərkəzimiz, şəhər mərkəzi yoxdur. Amma bunun əvəzində nəyimiz var? Nə var? Bəli, kimsə deyir orada. Bəli, Baltimore şəhəri və belə bir şey baş verir. Bizneslər şəhər kənarında yerləşir. Deyək, burada bir mall var. Hansısa bir əyalətdə bizə yaxın və ya Towsonda, Towson ərazisində mall var. Ondan sonra parklar var. Amma universitet kampusları da var şəhərdə. Amma belə bir mərkəz məntəqə hara ki, gedib orada skateboard açıb müjdəçilik edə bilərsən 1 saat, 2 saat ki, minlərlə insan gəlib gedən yerdə olsunlar. Bizdə belə bir şey Baltimorda yoxdur. Və mən bunun üçün darıxıram, çünki bu çox gözəldir, çoxlu insanlara çatmaq. Dəmir yolu vağzalında, haradakı hər kəs gəlir. Misal üçün, Helsinki şəhərində, bilmirəm, ölkənin şəklini çəkim yoxsa yox, xəritə olaraq, gəlin çəkim. Finlər məndən inciyəcək, neysə səhv çəksən burada xəritədə. Finləncə xəritəsini pasır çəkir. Təxminən belə. Amma qatarlar var ki, ölkə daxilində şəhərdən şəhərə deməli, hərəkət edir. Helsinki şəhəri böyük bir əlaqələndirici bir mərkəzdir. Bütün ölkə ilə əlaqələnmiş şəkildədir qatarlarla. Kaliforniya ölçüsündədir əhalisi
Rod adasında. Kaliforniya böyük bir ölkə kimidir sanki. Finlandiyaya baxsaq. Və Rod adası da hardasa 6 milyon əhalisi var. Elə Maryland ştatı da 6 milyon əhalisi var. Bütün Finlandiya 6 milyon təxminən əhalisi var. Amma ərazisi böyükdür. Belə ki, strategiya qurmaq, əlaqələr yaratmaq və şəhərdə və ya ölkədə imkanları axtarmaq, radio proqram. Həftədə $12 ödəyirsizsə, həftədə $12 ödəyirdilər ki, radiodan istifadə etsinlər və radio vasitəsilə ölkəyə müjdəni çatdırırsan. Bu heyrətamizdir. Deməli, danışacaq çoxlu söhbətimiz, mövzumuz var. Amma gəlin bu dərsə belə baxaq. Bəlkə mən buradan bir neçə məqam qeyd edim. Sizin bu dərslik kitabınızda Moraviyalıların hekayəsi var. Moraviyalar qrupu var və çox maraqlı Allahdan verilən bir əməliyyat olub ki, insanlar, bu Moraviyalılar Tanrıya çox bel bağlayan, çox sədaqətli idilər. Onlar Çexoslovakiyadan gəlmiş bir qrup idilər, insanlar. Və Zinzendorf adlı birisi var idi onların arasında. O xilas oldu və Tanrı üçün alovla yanırdı. Və onların cəmiyyəti var idi. Herrenhut'da. Və bu cəmiyyətin dua toplantısı keçirilirdi. Həftədə 7 gün. Heç bir müdaxilə olmadan 100 ildən çox müddət ərzində 7 gün həftədə dua edirdilər. Təsəvvür edin. Greater Grace xidmətimizin dua toplantısı keçir. Hər dəfə. Gündə 24 saat, gündə 24 saat, həftədə 7 gün, 100 il. Təsəvvür edə bilirsiniz. Onlar hətta öz gəmilərini tikdilər. Dünyanın fərqli yerlərinə səyahət edirdilər. Dərsliyiniz sizdə varsa, 69-cu deməli səhifəni açın. 1733-cü il Virgin deməli adası, sonra Qrinlandiya, Şimali Amerika, Laplandiyaya səyahət edirdilər gəmi ilə. Cənubi Amerika. 1735-ci ildə artıq Cənubi Afrikada Labradora səyahət etdilər. Onlar Çinə getdilər. Moraviyalılar. Və onlar sənətkar idilər. Dolusçu, dülgər və kənd təsərrüfatı sahəsində fəal idilər. Soyu Alman idi, protestan, göylərdən doğulmuş, həsrətlə Tanrının dalınca gedən, sədaqətli imanlar idi. Və onlar inanırdılar ki, Tanrının müjdəsi bütün dünyaya çatmalıdır və bu yolda həyatlarını həsr etdilər. Yaşadılar, öldülər, kimlərsə uzun ömür yaşadı. Və böyük şəhadətləri var. Sadəcə insan inananda heyrətamiz şəhadətə imza ata bilir. Mən istəyərdim ki, siz bu kitabı oxuyasınız. Qrinlandiya haqqındakı səyahətlərində, bilmirəm Qrinlandiya haqqında nə bilirsiniz? Amma Qrinlandiya Eskimosların yaşadığı bir ərazidir. Iceberglərin çox olduğu yerdir. Və həmin o iceberglər Titanic gəmisini dağılmışlar. Yəni bir parça böyük buzdur. Bu bina boyunda bir buz parçasıdır, okeanın ortasında. Bilmirəm nə qədər böyük deyə bilərik ki, Titanic qırdı. Amma Qrinlandiya ərazisi belə böyük ərazisi olan bir adadır. Onun bir tərəfində, bax burada buz əriyir və dənizə tökülür. Bu tərəfdə isə Eskimoslar yaşayır. 1733-cü il, məncə, Norveçdən bir misioner səyahət edir Eskimosa. O Lüteran idi. Özünü həsr etmiş bir imanlı idi. Və bir qədər sonra Moraviyalılar ona kömək etmədilər. Bir-birlərinə müəyyən bir münaqişəyə baş vermişdi, onların arasında davaları var idi. Biraz erkən Norveç misioner ora getdi və müjdəni bölüşdü orada. Xilaslar baş verirdi Eskimosların arasında. Bir qədər öncə, bəlkə 100 il ondan o qabaq. Və bunun maraqlı bir tarixi var bu adanın. Və bu misionerlər öləndən sonra və insanlar
davam etmir, mesajı eşitməkdə, mesajı çatdırmaqda. Onda insanlar bütpərəstliyə qayıdır. Belə ki, eskimoslar da xristian olandan sonra bir qədər sonra bütpərəstliyə döndülər. Xristianlar bütpərəstliyə döndülər. Eskimoslar. Aman Tanrım. Və kasıblıq var idi orada. Təbii ki, soyuq hava, buzlu hava. Kasıblıq ucbatından xəstəliklər yaranırdı. Ondan sonra çətinliklər, sarsılmalar, soyuq, aclıq. Yemək demək olar ki, yox idi, ancaq balıq bəlkə var idi yemək. Ağır bir həyat tərzi. Evlər sanki çox belə alçaq hündürlükdə idi. Və bu misionerlər oraya girirdilər və onlar özlərini çox həsr etmişlər Tanrıya və xidmətinə. Çünki həyat çox ağır idi. Belə ki, demək istədiyim fikir odur ki, siz o kitabı oxuyanda Moraviyalar haqqında düşünün bu insanları ki, onların texnikası və ya üsulu, yolu nə idi insanlara müjdəni çatdırmaqda? Onlar sanki belə orta, müjdəçi idilər. O qədər də konfrontasiyalı müjdəçi deyildilər. Onlar belə edərdilər, gedərdilər insanlarla birgə yaşayardılar, onların yaşadığı yerdə, yəni. Və göstərərdilər öz həyat tərzlərində məhəbbəti, Məsihi bölüşərdilər, sözü bölüşərdilər, öyrədərdilər. Pottery or fixing, carpentry or building a boat. O insanların yanında yaşayaraq və öz sənətləri ilə məşğul olaraq, yəni cəmiyyətə qoşulurdular və öz sənətlərini, işlərini işləyərək həyatları ilə Məsihi göstərirdilər və Məsihin sözünü bölüşürdülər. Kim dülgər idi, kim dolusçu idi, bir dediyim kimi. Və onlar bunu edirdilər, amma bir zəiflik məqamı da var idi ki, necə onların apardığı iş əmələ gəlirdi. Eləcə də kitabı oxuyanda görəcəksiniz ki, onların bir-biri aralarında da münaqişələri var idi. Və keçən axşam vəz edirdik ki, qürur var, paxıllıq var, yarışmalar var imanlar arasında. Və bu cismani təbiətin amilləridir ki, misionerlərin də həyatında baş verə bilər misiya çölündə olarkən. Belə ki, biz misiya çölünə gedəndə, biz əslində komanda, istəyirik ki, komandamız ruhani olsun, ki, biz ruhani əqildə olaq, bir-birimizi sevək və bir-birimizi dəstəkləyək. Belə ki, Moraviyalı kilsələr, onların öz zəiflikləri var idi və çox tənqid etmək istəmirəm. Onlar haqqında danışarkən sanki pis qələmə verirəm. Amma bunu demək istəyirəm ki, biz nə etmək istəyərdik misiya çölünə gedəndə, öz işimizdə, xidmətimizdə. Bu odur ki, məsəl üçün, bizim xidmətimizdə sağlam kilsə nədir? Gəlin bu suala cavab verək. Sağlam kilsə nədir? Sağlam münasibətlər nədir? Möminlik nədir? Başa düşürsünüz. Bu nə deməkdir ki, Bibliyanı bilmək? Biz necə yaşayıb və başqalarını öyrədə bilərik ki, başqalarını öyrətmək ki, onlar imanda köklənsinlər və bu imanı öz uşaqlarına ötürsünlər və nəvələrinə və nəvələri də öz uşaqlarına və s. Ki, burada eskimosların başına gələnlər baş verməsin. Moraviyaları təqsirləndirmirəm. Moraviyalar bu vaxtda eşitdilər və onlar qayıtmaq istədilər Qrinlandiyaya və eskimosları yenə də Məsihə gətirsinlər və Tanrının işinə qoşulsunlar. Və Tanrı da bu işini etdi. Moraviyaların vasitəsilə oxuya bilərsiniz. Mən istəyərdim ki, siz oxuyasınız bu kitabı və düşünəsiniz bu barədə. Və biz buna indi baxacağıq, sağlam kilsə. Amma istəyərdim öz aranızda da bu barədə danışasınız. Deməli, sağlam kilsə, başqalarını öyrətmək, 2 Timoteya 2-ci fəsil. 1-ci bənddən 3-cü bəndə kimi. Başqalarını öyrətmək
we can leave it at that. So Belə saxlaya let's bilərik. go to the point. Well, any question or Və comment? bəlkə bu məsələyə dair suallarınız və ya şərhiniz varsa indi deyə bilərsiniz. Pastor Şalir sinif otağından soruşur. Okay, so Yaxşı let's do onda. our thing. I mean, when you read about what people Və have done oxuyanda ki, in insanlar nə iş sacrificially görüblər, to Christ, fədakar şəkildə live Məsih here, uğrunda burada yaşayıblar Qrenlandiyada, yəni. the smallpox, somebody brought to Və Greenland the bəziləri smallpox virus. People were dying. The missionaries Qrenlandiyaya nursed the xəstəliklər dying people gətirdilər. and buried them when they died. Və sonra da adamlar arasında xəstəlik yayılanda ölürdülər, misionerlara xidmət edirdilər. Və yerli insanlar deyirdi, bax, indi bilirik ki, siz bizi sevirsiniz. Buyurun. Necə ki, siz dediniz ki, bir müddət bu xristianlıq davam etdi, sonra öldü. Yəni, bəzən bu baş verir. Çünki insanlar düşünür ki, gedib orada bu işi işləyəcəklər. Amma Pastor Stevenson gördüyü iş heyrətamiz idi. O, iş məsələsinə qoşulmamışdı, amma orqanizm yaratmaq, haradakı həyat var, bədən ki, sənin uşaqlarına ötürüləcək, sonra nəvələrə və bu davam edir. Çünki Məsihin bədənidir mərkəzdə iş əvəzinə. Bəli. Amma Moraviyalardan nə baş verdi? Bax, 1, 2, 3 nöqtələri qoymuşam. Onların zəifliklərdən biri o idi ki, onların məktəbi yox idi. Moraviyaların məktəbi yox idi. Yəni, təlimləri yox idi. Onlarda bu yox idi və misioner kimi arası gedəndə onlar məktəb başlamırdılar. Və demək istədiyim fikirlərdən biri ki, bizim xidmətimizə dair ki, birinci məqamımız odur ki, sağlam kilsə nədir? Və sonra biz təlim məsələsinə keçəcəyik. Amma birinci məqam, sağlam kilsə nədir? Fərz edirsən ki, insanlarda bu var. Amma bir qrup adam yığışır və kimsə paxıllıq edir başqasına. Kimsə cismani təbiətin hansısa bir elementlərini göstərir və mərkəzdə Məsih deyil. Amma bu adamlar Çexoslovakiyada olanda, o vaxt Almaniyanın bir bölgəsi idi. Yəni, Almaniyanın sərhədləri sonra dəyişdi. Bunlar Alman soyluydular o ərazidə, Saksoniya ərazisində yaşayırdılar. Onların cəmiyyəti var idi. Çox həsr edilmiş adamlar idi. Eləcə də biraz mistik idilər. Mistisizm orada inkişaf edirdi onların arasında. Bəli, böyük həsrətmələri var idi. Amma təlimləri nə idi? Onlar nə öyrədirdilər? Və misioner kimi gedəndə öyrədirdilərmi? Yox, onların belə yumuşaq yanaşması var idi misiya çölündə, həyat tərzlərinə və xidmətlərinə. Və sonra yetərincə dərin də değildi ki, bir-birləri ilə münaqişələrdən uzaq dursunlar. Yəni, bizim misionerlərimiz, deyək, Pastor Chris Molaviyaya gedəndə öz komandasında münaqişələri varmı? Bir-birləri ilə komand üzləri. Bəlkə var, amma biz bunu öyrətmirik və biz sağlam kilsədən gedəndə harası missiyalara bilirik ki, biz bu cür hərəkət etmirik. Biz ruhla dolmalı olur. Müqəddəs ruhla dolu olmalı, Tanrı ilə gəzməli və bir-birimizi sevməliyik. Bəli, buyurun, kimsə demək istəyir başqası. Bəli, təlimimizin dərinliyi bizə kömək edir ki, münaqişələrdən canımızı qurtaraq. Çünki münaqişələr olur. Mən Bibliya kollecində oxuyanda, mən öyrənmişdim ki, biz misiya çölünə gedəndə biz dava eləməyəcəyik bir-birimizlə. Yox, biz gedəcəyik misiya çölünə və bir-birimizi sevəcəyik. Buydu məqsəd. Gəlin indi o məqama müraciət edək. Sağlam kilsə nədir məqamı?
talk about it with your neighbor for a Və istəyərdim ki, əvvəl qonşunuzla biraz bu barədə danışasınız. Sağlam kilsə nədir? Əvvəl bunun sxemini və şəklini belə çəkmişdik. Deməli, bu kilsədir, başında da günbəsi var və bu da kilsənin köküdür, kökləridir. Yaxşı, köklər nədir? Kilsənin kökü nə deməkdir? Deməli, sağlam kilsə, bütün adamlar kilsədədir. Və bu köklər, burada çəkdiyim köklər nədir? Kilsənin kökləri, sağlam kilsənin kökləri. İndi düşünün və balaca bir siyahı verin ki, köklər nə ola bilər? Bir siyahı yaradaq. Siz də özünüz üçün düşünə bilərsiniz. İnternetdən qulaq asanlar. Sağlam kilsənin kökləri nə ola bilər? Ki, kilsə sağlam olsun. Nə cür köklərimiz olmalıdır? Tələbələr hələ də bu sual üzərində müzakirələr aparırlar öz aralarında. Siz də zəhmət olmasa düşünün ki, vaxtınız boşa getməsin. Yalnız qulaq asmaqla məşğul olmayın. Aranızda danışa bilərsiniz. Sağlam kilsə, onun kökləri nədir? Və internetdən qulaq asanlar kommentariyalarda yaza bilər öz fikirlərini. Yaxşı, gəlin otaqda baxaq, tələbələrdən soruşaq. Sağlam kilsə nədir? Hardan yaranır? Və sağlam kilsənin əsas xüsusiyyətləri nədir? Sağlam təlim, çox yaxşı. Sağlam təlimi olmalıdır kilsənin. Lütf mesajı olmalıdır. Bitirilmiş iş və əbədi mühafizə kəlamı olmalıdır kilsədə ki, insanlar öz əqillərində və ürəklərində təsbit olsunlar. Çünki sizin emosiyalarınız dəyişilir. Subyektiv olaraq biz dəyişirik, emosiyalarımız dəyişir. Amma mən Koloslara 2:7-də deyildiyi kimi kök salmalıyam.
imanda, So what təsbit is olmalıyıq that? That's imanda. not Və bu nə me, deməkdir? that's him. Bu mən deyiləm, bu Tanrıdır. His headship, Onun başçılığıdır. his Holy Spirit Onun in the müqəddəs church ruhu to give kilsədədir us God's ki, mind. bizə Tanrının əqlini Okay. versin. Müqəddəs ruh bu Teaching, nədir? teaching. Təlim. Təlim And we could vacibdir. say what has happened Biz here deyə in our bilərdik, church is that kilsəmizdə the nə baş verir? Spirit of God is Tanrının grounding us ruhu in bizi Christ and we're growing up Məsihdə into his təsbit edir. headship. Belə ki, biz Məsihin That's başçılığı altında Ephesians böyüyürük. 4:16, Bu Efeslərə 4:16-dır. Colossians chapter 2, Koloslara verse 2, 19, 19 growing up into his headship. ki, biz onun What başçılığına is a healthy yalanmışıq. church? When people Sağlam walk kilsə. in İnsanlar to sağlam our kilsəyə midst, in girəndə, our bizim aramıza fellowship, what is gələndə, it that we have? ünsiyyətimizə gələndə nəyi bizdə What görürlər? are Bizdə like two nəyimiz var? words that are İki really söz important? ki, bizim üçün çox What vacibdir. is it that we have yet, Ki, Daniel? Nə var bizim kilsədəki insanlar gələndə bunu Love, ünsiyyətimizdə yeah, görür? love Məhəbbət, and unity. bəli və Very birlik. good. Çox yaxşı. I've asked people, Mən insanlardan what did soruşuram. They say, Onlar da buna what deyib ki, does this church mean to you? They ki say, bu kilsə nə when deməkdir I sənin come üçün? here, I Onlar feel deyirlər God. ki, mən bura gələndə Tanrının A olduğunu, lot of burada people olduğunu do hiss say edirəm. that to me when I Bir çox ask insanlar mənə them, deyir, want to do seven soruşanda onlardan, or yeni when I imanlarla just meet them görüşəndə at the door, and və we qapı have a ağzında few insanlarla minutes. görüşəndə bir-iki dəqiqə What söhbət do you edəndə. like? They say, Ki, I nə xoş feel bizə gəlir bu God kilsədə. here, and there is love here. Çoxları deyir ki, mən I burada feel Tanrının there is hüzurunu love. hiss edirəm And I have və also məhəbbəti heard hiss edirəm. there is Eləcə də wisdom here. eşitmişəm, kimsə deyir, burada There's hikmət var, teaching here. There's burada understanding. təlim var, Now, if burada you go bu back to kilsədə the anlayış var. Eskimos Və indi in Eskimonun Greenland, and hekayəsinə why did qayıtsaq, they, after Qrinlandiyada, one generation, niyə fall görə bir away, nəsildən sonra and onlar they go back yollarını into azdılar paganism? və bütpərəstliyə And maybe qayıtdılar. they worship Bəlkə onlar ice and sun and buza whales and sitayiş edirlər, seals and günəşə they və ya worship the balıqlara sitayiş creation, edirlər. Yəni not the məxluqata creator. sitayiş Why? edirlər, 'Cause xaliqə yox. the Niyə? teaching wasn't there. Why? 'Cause Çünki the təlim orada yox pastor idi. died. Çünki niyə? Çünki But then, pastor like, öldü. what happened? Well, again, I Nə don't baş want to verdi? be Yenə də a critique, tənqidi olmaq of them. I istəmirəm, just want to use it to say amma bunu that, istifadə edirəm that ki, our deyim model ki, is bizim to modelimiz odur come ki, from a healthy church and sağlam understand kilsədən what it takes gələrək başa to be düşək healthy, ki, nə deməkdir for sağlam people to olmaq, learn to ki, forgive, insanlar bağışlamağı for people öyrənsinlər, to actually learn ki, to love. insanlar sevməyi öyrənsinlər. Bella, did I miss Mika? Və belə, All right, so neysə, I was going to ask her unutdun mu? about Hə, making soruşacaqdım connection with people. ki, insanlarla əlaqə yaratmaq barədə danışsın. What does it take when you live in Finland? Bax, and you Finlandiyada wanna have yaşayanda, connection Mika, with people? insanlarla əlaqə yaratmaq And üçün what is nə it? etmək But lazımdır? it's love. Necə baş verir bu? It's like that Məhəbbət with vasitəsilə. anybody in the world. Hər kəslə Like, belədir do you dünyada. love me? You know, Sevirsənmi məni? where does the love come from? O məhəbbət hardan How do gəlir? you get love? Sən necə o Where does məhəbbəti the love əldə come edirsən? from? How do Məhəbbət you hardan get gəlir? it, right? Necə əldə edirsən I mean, məhəbbəti? love. Hə? Life is about love. Həyat məhəbbət So haqqındadır. we have the first point here is Belə ki, burada birinci nöqtəmiz to know what is a healthy church. Did anybody else have sağlam anything kilsə. else to say about it? Başqa I kimsə think we nəsə demək covered it. istəyirdi Is sağlam that good? kilsə haqqında? Healthy Yaxşı idi church eşitdiyimiz. with teaching. Sağlam kilsə təlimi var. How do we Onun know this? The Apostle Paul bunu taught hardan bilirik? us. Həvari The Pavel bizə Apostle öyrədib Paul taught us sağlam kilsə haqqında. what the enemy is. O deyib Put bizə down here a little list of yazılarda the ki, enemy. düşmən kimdir? If you do mission Gəlin bir work siyahı edək. Əgər missiya işini, What's xidmətini the yerinə enemy? yetirirsinizsə, düşməniniz bu iş üçün that you're kimdir? going to face. Kiminlə üzləşəcəksiniz bir düşmən olaraq? By the way, in Yeri this gəlmişkən, next chapter of your book, bu kitabın növbəti we have fəslində North America Şimali Indians Amerikanın and this incredible Hind missionary. His tayfalarından name bir was John Elliot. There's a picture of him there. onlara xidmət edən bir misioner Wow. var. John In Elliot. Massachusetts. Heyrətamiz bir xidmətçi Massachusetts'da. Building Indian communities. They Hindlər would arasında leave cəmiyyət their qururdu. wigwams Xristian and cəmiyyətlər, their- wigwamlar tikirdilər, their- evlər, yəni their çadırlar certain things about their Indian və lifestyle, which is müəyyən not şeyləri bad. o deməli yerli əhali But they barədə qeyd edir. were, Onlar pis they were deyildi. converted to Nə qədər. Christianity. Amma onlar They became believers xristianlığa and they wanted, cəlb olundular, xristian oldular. I mean, və there was istəyirdilər. there's different comments on it. Yəni in fərqli historical cür studies şərhlər that can be verilir done, but tarixdə, they were in tədqiqatlar communities, aparıla I think bilər. there were 14
Amma onların different Indian communities outside of 14 Boston as fərqli the 1600 cəmiyyətləri var idi. and something was a 1640 Bostondan or başqa. 50, 1622 he 1622-ci ildə from Cambridge John Eliot and he moved Cambridgedən New England. buraxıldı, Yeni İnglanda köçdü. Very interesting story about him and Çox what happened. sağlam Let me hekayəsi var make a bu brief. misioner haqqında. There was Boston, Deməli, then there Boston were Indian var idi communities və like 20 Hind miles cəmiyyətləri outside of Boston. 20 mil Like eventually məsafədə idilər 14. Bostondan. This man learned the Hardasa Indian 40 kilometr. language. Bu adam Hindlərin This man loved dilini the öyrənmişdi. Indians. He spent Amerikalı time with Hindləri. them. He led Sevirdi them onları, to Christ. vaxt keçirdi onlarla. They Onları started Məsihə to learn. cəlb etmişdi. They had their communities. Onlar öyrənirdilər, onlar öz cəmiyyətlərində idilər. Və sonra The white men were moving. There was Ağ growing dərilər population. They're moving köçürdülər west. And they qərb in conflict bölgəyə with the Indian və Hindlərlə, communities. qırmızı dərilərlə And then eventually münaqişələri yaranırdı there was və nəhayət war. bir müharibə baş verdi All və o 14 of kəslər, those Indian bütün o communities 14 were cəmiyyət destroyed. ki, qırmızı dərilərə And aiddir, this hamısı man's dağıdıldı work, və bu adamın like he işi, was heartbroken. onun ürəyi Because qırılmışdı. he understood that Çünki o this başa was düşdü not- ki, it didn't need bu to happen, baş that he verməməli was bir always hadisə idi. working with the government, O trying hər to zaman help and hökumətlə trying to, işləyirdi, kömək eləsin bu qırmızı dərilərə mediate the ki, və vasitəçi differences olsun and help people understand ki, and bu so on. fərqləri izah So he was eləsin. an apostle of Və love o and məhəbbət teaching, and həvarisidir he deyə did a bilərik. great work. Gözəl təlimi var idi və But also gözəl işi var towards the idi. end of his life, Amma this eləcə də happened. It həyatının was, sonunda bu müharibə King baş Philip's verdi War, I think it was və called. Filip King Philip's padşahın War by müharibəsi an Indian adlanır chieftain who went və by the name of King Hindlərin Philip. tayfa rəhbəri And, ki, King it was- Philip, it yəni was Filip sad padşahı thing, adında a idi. tragic thing for a Onun rəhbərliyi missionary altında və misioner üçün to ta go faciəvi through bir that hadisə and to idi see, ki, onun xidmət you know, etdiyi this bu kind of tayfalar devastation. bu cür But he didn't heritə gətirən quit. He dava just kept nəticəsində on and dağıdılmışdı. worked at Amma o it, təslim and olmadı, o there's davam like a etdi öz whole story xidmətini. of it in your book Onun there. haqqında hekayəni oxuya Again, I bilərsiniz tell you that kitabda. just Yenə to də bunu sizə encourage you to deyirəm read ki, it, sizi ruhlandırım ki, siz bu kitabı because you're oxuyasınız. learning about missions. Çünki missiyalar It's haqqında the most öyrənirsiniz. amazing Bu thing to ən do in your life. heyrətamiz bir şeydir Like to həyatınızda go to somewhere ki, harasa where they gedəsiz, need the message. harda ki, And insanların here's the thing, here's a müjdəyə very ehtiyacı var. fundamental point. I don't want to Və lose çox my əsas məqamlardan biri, yəni direction, what fundamental I'm saying məqamlardan here, birini but qeyd etmək I istəyərdim. want to say Və bunu something yaddan that's çıxarmayın, important. sağlam kilsə haqqındakı danışırıq. If Amma buna əlavə olaraq here's bir a vacib məqamı qeyd etmək missionary istəyərdim. story Deyək, or bax a misioner bir example. hekayəsi, Here's a- bir nümunə. It Deyək, used to be called Borneo. You know Borneo? Borneo Like adlı in bir misioner. Indonesia and Borneo. It's İndonezya- called now Irian Jaya. əslində The title of ərazi your book, adıdır. Jerusalem to Borneo. Irian Jaya. Kitabın adı I can't Yerusəlimdən draw the Yarancaya'ya islands, so I just qədər. do it like this. Və adaların şəklini çəkə There bilməm, are belə bir ridges of nümunəni göstərim. mountains like Orada this bir through the deməli island. silsiləli dağlar silsiləsi var Okay. adalar içində In the valleys, və across the mountain vadilərdə, range, there's a yəni people. dağlar silsiləsi arasında And then vadilərdə On the insan other qrupları side of the yaşayır. mountain range, there's Və another o biri people dağın o biri ətəyində digər qrup with insan another yaşayır. dialect, Borneo'da another və onlar language. fərqli Then ləhcə over ilə here, danışırlar. there's another Dilləri biraz one. fərqlidir. Do- Və bu do cür you know about this? qruplaşmalardır. Bilirsiniz bu barədə? And these people are Stone Age people. Bu adamlar daş They're əsrinin primitive, adamlarıdır. illiterate people, Çox belə naked, primitiv, savadsız, yarı çılpaq living with spears and arrows. və When were they ox və discovered? nizi ilə yaşayırlar. Nə vaxt onlar müəyyən ediliblər bu They were ərazidə? discovered in World War II 2002-ci Dünya müharibəsi zamanı during those years. And I O illərdə, put down here 1945, 1945-ci sometime in the years illərdə 19 hardasa whatever it was when we were fighting against the Japanese. 41-45-ci illərdə Amerikalılar Yaponlarla savaşanda And people did not aşkarladılar bu know qrupları. about them. İnsanlar bu qruplar They haqqında were, bilmirdi. they Bu tayfalar və ya never cəmiyyətlər had seen an airplane before. They heç had vaxt never təyyarə seen a görməmişlər white man həyatlarında. before. Ağ dəriləri heç vaxt This is görməmişlər. incredible, 20th century, İnanılmazdır. right? 20-ci əsrdə belə bir şey olsun, ha? So should missionaries go İndi to them? misionerlər onların yanına getməlidirlərmi? And Necə there's like düşünürsünüz? two views. Və iki nəzər var. Anthropologists, Antropoloji, professors, teachers at professorlar, universities təlimlər say, leave universitetdə, them alone. müəllimlər deyir ki, yox, You're onları gonna boş destroy buraxın. their culture, Siz onların you're mədəniyyətini gonna dağıdarsınız. destroy their belief in their Onların gods, inanç you're gonna sistemlərini destroy their dağıdarsınız. way of life. Onlar Like özləri that's bildiyi kimi their dua edir. argument. Onların həyat What do tərzini you dağıtmayın. say? Bu bir nəzəriyyədir. Siz nə düşünürsünüz? You know, why would you go? Nəyə görə gedərsiniz o tayfaların yanına? As to share the gospel, okay. Müjdəni bölüşmək üçün, bəli. What about destroying their way of life? Bəs onların həyat tərzini dağıtmış Here's the olacaqsınız axı key. və ya pozacaqsınız.
Və açar məsələ buradadır. Their Baxın, lives are going to be destroyed anyway. onların həyatı onsuz da dağılacaq. How? Necə? People, explorers, Çünki people insanlar looking for kəşf edir, oil, insanlar people looking for gold, neft axtarır, people qızıl looking axtarır, for, sivilizasiyalar yəni trees, və ağaclar natural axtarır, resources. təbii sərvətlər They're axtarır. coming. Onlar gəlirlər yəni o The yerlərə. Western world is coming to Qərb there. aləmi gəlir onların And they're going to canı bring üçün disease, və they're onlar gonna bring xəstəliklər özlərindən smallpox, gətirəcəklər. they're gonna Onlar bring government, they're gonna bring infeksiyalar, money, and they're gonna hökumətlər, take pul over. və They're going to cut down ələ their alacaqlar. trees and export Ağaclarını them. It's going to qıracaqlar, happen onları anyway. deməli ixrac edəcəklər və So onsuz da baş should verəcək missionaries qırılma. go? Və indi missionərlər getsinmi ya yox? Yeah, but like we go Bəli, for this amma reason, biz bu because we səbəbdən love gedirik. them, Səbəbimiz odur ki, because biz we onları want to bring sevirik. them the gospel, Çünki because biz they're onlara made müjdəni in the gətirmək image istəyirik. of God. Çünki onlar Tanrının Because surətində Jesus yaradılıb. said, "Go into all the world Çünki and İsa preach the deyib, gospel." axı, bütün dünyaya gedin və mənim xoş xəbərimi yayın. So that's a very important, Və bu çox important point. vacib Now, bir Google this məqamdır. name if you, İndi bu adı if you want Google-dan it, Don yoxlayın. Richardson. Don He's the Richardson. one that lived there. Orada and yaşayıb o wrote tayfaların books arasında. about it, wrote Don Onlar barədə Richardson. kitablar And one yazıb. of the Don well-known Richardson. books is Peace Çox Child. tanınmış, deməli, onun kitablarından biri Peace Child, yəni And sülh he teaches a övladı principle called finding adındadır. the eye opener. Və o da Finding bir the prinsipi eye burada aşılayır opener. ki, gözü And that açan bir means that in their, məqam. Bu in their deməkdir ki, culture, onlar o tayfaların find mədəniyyətində siz something that they nəsə will tapırsınız identify ki, bu məqam, the tapdığınız məqam gospel with müjdə ilə what they, uyğunlaşdırıla how bilər. what they believe in, Oxşarlaşdırıla what bilər they ki, onların believe inanc in. sisteminə And there was, oxşatdırıla bilər. and with one of these people, I think they were called the Bu Sami tayfalardan people, biri deyəsən which onların I adı think is Sami the name of tayfası the idi. Lapland people, right? Laplandiyada da belə bir qrup var, hə? Yeah, but Sami for people. some reason, Sami these are grubu. not Lapland people, but they are. I think it's Sami. Amma burada Borneo'da olanlar, Osu bunlar was a o word Samilərdən deyil. for, Sonra Osua tayfası an area elə bir ərazidə that yaşayırlar was ki, about 10 feet in diameter, harda diametr like baxımından this. 10 And if you were being chased by an enemy fit and var. you went into Və əgər this area, düşmən sizin you were dalınca safe qaçırsa and protected, və o gəlir from your bu enemies. əraziyə ki, They deyək were 10 metr ərazidədir. Onda o not qorunuşludur. allowed to kill you Onu if you öldürə got bilməzsən. into that Əgər area. həmin o əraziyə ayağını basıbsa, Maybe the size of sizi this qovan platform. düşmən. Bəlkə də bu platforma ölçüsündə bir ərazidir. They had these areas in the Onlarda forest, and if deməli, you got into one of meşəlik them, ərazidə you bax were belə bir safe. sahələr vardı. Əgər sən And o your sahəyə enemy girdinsə, couldn't kill onda you with a mühafizəlisən. spear or shoot Düşmən you with an nizəni ata arrow. bilməzdi və ya ox ata It bilməzdi was sənə. in their mindset, in O their onların religion, əqlində in idi, their belief dinlərində, inanc system. sistemində idi ki, This o was, they were ərazi safe. mühafizə And, ərazisidir. Adam ora giribsə, toxunulmazdır. When Don Richardson was a Və Don missionary, Richardson he's missioner trying to olanda reach orada, them, but he didn't o know çalışırdı how. onlara müjdəni çatdırsın, how amma to bilmirdi do it until he necə bunu etsin. discovered Ta bax bunu aşkar edənə And he qədər would o say, Osuvanı. Christ is your Və dedi Osua. ki, bilirsiniz, Məsih sizin Osuvanızdır. Like you are safe when Yəni you siz come to xilas Christ. olursunuz Məsihə He qədəm protects basanda. you. O sizi qoruyur. Even if you're guilty, if you are Hətta there, təqsirlisinizsə, you are amma girmisiniz protected, you are o əraziyə, forgiven, you are Məsihə, safe. onda qorunuşlusunuz, This siz xilas idea olmusunuz, in their müdafiə culture olmusunuz. Və onların was mədəniyyətində the bu key ideya to opening əsas their məqam minds idi ki, onların in ağlını açasan, understanding the ki gospel. onlar anlasınlar And that's müjdəni. why he calls Və it buna the görə də missionary finds the eye opener. misioner buna deyir ki, The gözü açan missionary is bir looking for məqam the connection in mədəniyyətlərində. the culture Yəni misioner mədəniyyətdə bir whereby o you can əlaqələndirici connect with the məqamı people and axtarır they ki, will sonra bu məqam understand vasitəsilə oradakı the insanlarla əlaqələnsin ki, That's sonra da very müjdəni bu məqam vasitəsilə Okay. onlara çatdırsın. Belə tamizdir. Yaxşı. There's a lot more to say about that, but we Deyiləsi can çox leave it söz at var that o and hekayə finish barədə, amma up here. özünüz oxuyun və biz də burada We are dərsimizin sonuna at the healthy yaxınlaşırıq. church point. Deməli, sağlam kilsə How important məqamındayıq. it is Nə qədər for vacibdir sağlam missionary to know what we're kilsə shooting barədə for. bilmək və When I misioner was a üçün bilmək ki, missionary in hədəfi Finland nədir. and in, Mən Finlandiyada misioner olanda, Hungary, sonra da Macaristana getdim. I had it in my mind Mənim what are we ağlımda shooting for? bu var idi ki, biz Because I nəyə came hədəflənirik? from a school, Çünki mən məktəbdən, yəni buradan Bibliya and kollejindən I gəlmişdim understood və what başa it düşürdüm was to be ki, mənim üçün bu healthy. nədir?
sağlam kilsədə olmaq. Çünki kilsəmiz sağlam idi, məktəbimiz sağlam idi və Tanrı mənə kömək eləyirdi ki, başa düşüm ki, normal nədir bizim xristian həyatımızda. Məsəl üçün, bir-birimizlə dava etmək. Və bilirsiniz, siz belə qeyri-funksional ailədə böyüyürsünüz və söyürsünüz, bir-birinizi döyürsünüz, incilirsiniz bir-birinizi. Mən bilirəm ki, məhz buna görə mən Finlandiyaya getmədim ki, qeyri-sağlam bir şeyi ora gətirməyə getməmişdim. Amma getdiyiniz yerə gedəndə sizin ağlınızda ideya var ki, oradakı insanlara kömək edəsiniz və onları sevəsiniz. Yaxşı. Yaxşı, indi deməli, köklər və ya düşmənimiz. Hansı düşmənlə özləşirik misal çölünə gedəndə? Kimdir düşmənimiz? Sağlam kilsənin düşməni kimdir, nədir? Davranışlar, hərəkətlər, sözlər. Hansılardır ki, kilsəni qarmadağın edir? Sağlam kilsənin düşməni kimdir, nədir? Kilsəni dağıdan nə ola bilərdi? İnsanları kilsədən uzaqlaşdıran nə ola bilər? Qeybət, İsrail, nə? Cismanilik, nifaqlar, bölünmələr, bəli. Qürur, bəli. Çürük sözlər və küfrü izləmək, küfrün dalıcı getmək. Deyək, sənə kofe içirlər, çay içirlər, sənə zəng eləyirlər, sənə söhbət eləyirlər, çalışırlar səni kilsədən uzaqlaşdırsınlar söhbətlə. Nəyə görə sən mənə bu barədə danışırsan? Get bunu pastora deyir də, mənə nə işləyirsən kilsə daxilində insana. Amma o məşğuldur da, o mənə qulaq asmaz. Və bizim həqiqətən ciddi məsələmiz var, problemlərimiz var. Çox vaxt bu adamlar, onların yanaşma yolları var sənə ki, çox belə hiləli şəkildə, adətən yaxşı çay içməklə başlayırlar. İlk 10 dəqiqəni yaxşı vaxt keçirsən onlarla. Onlar səni sevir, sənin qayğığa qalır, söhbət edir və sonra yavaş-yavaş girir dərvin içinə. Deyir ki, sən bu mövzunu açmalıyıq, danışmalıyıq. Nədir bu? Ya, bilirsən, sizdə bizim böyük problemimiz var. Yaşlıysa, bir dəqiqə. Mən bilmirəm, mən səninlə danışmalıyam mı heç? Heç bir söhbətə qulaq asmalıyam mı mən? Qulağımı kimə verirəm? Biz kilsə haqqında danışdıq, sağlam kilsə. Gəlin də rəhbərliklə danışaq. Yox, o rəhbərlik bizi başa düşməyəcək, rəhbərlikdən kənar. Və insan ürəyi və bizim insani təbiətimiz çox ağır məsələdir. Öyrənməliyik ki, qulaq asmayaq çürük söhbətə. Öyrənməliyik ki, hansı söhbətlərdə olmaq istəyirik, necə düşünməliyik. Və demirəm ki, biz kamil olmalıyıq. Yəni kamilik, amma ən azı düzgün istiqamətdə getməliyik. Mən istəyirəm ki, mən diqqətimi cəmliyim Tanrının dəyərlərinə. Biz misionerlər göndərəcəyikmi? İnsanlara təlim verəcəyikmi? Bağışlayacaqmı? Sevəcəyikmi insanları? Biz dua edəcəyikmi birlikdə? Və dua toplantıları dayanır, müjdəçilik dayanır və problemlər yaranır. Yeri gəlmişkən, belə bir tərz var, nümunə tərzi ki, deməli, tənqidçilərin heykəlini qurmurlar, qəhrəmanların heykəlini, yəni hansısa bir işin görən adamın heykəlini. Tənqidçilər qəhrəmanı tənqidçilik edir onlara qarşı və başqalarını tənqid edir. Məktublar yazırlar və tənqid edirlər. Məsəl üçün, Chris Harman haqqında. Və bu, hər birimiz buna düşə bilərik və biz bir-birimizi tənqid edə bilərik və çoxlu səbəblər tapa bilərik ki, tənqid etmək üçün bir-birimizi. Və düşünürəm ki, bu iş Qrinlandiyada baş verəndə Eskimoslar arasında kədərli idi ki, o misionerlərin bir-biri arasında didişmələri var idi. Və deyərdim ki, bəli, mən bunu başa düşürəm, amma biz zəhmət çəkməliyik axı ki, bizim düzgün ruhumuz və münasibətimiz olsun bir-birimizə qarşı ki, xidmətçi olaq. İsa Məsih bizim üçün xidmət etdiyi kimi xidmət edək. Böyük bir mövzudur. Məncə bu qədər yetər. Və bizim dərsimizin sonu
çox belə mənfi, negativ But we can have notada question or bitirən. comment. Do anybody Amma have? suallarımız, şərhlərimiz ola Yes, bilər. Pastor Ralph. Pastor Raf nəsə demək istəyir. encompasses several of these things, the pride. Və siz qeyd etdiniz bəzi mənfi elementləri, I think a qürur, interesting paxıllıq və thing s. is Və deceptive maraqlısı is odur ki, aldadıcılıq, leaders that draw hiləgərlik. people to themselves, Elə rəhbərlər var ki, adamları özlərinə cəlb edirlər. leading them to Christ. Məsihə aparmaq əvəzinə They end up- özlərinə it's doğru kind of insanları sneaky. cəlb edirlər və It's nəticədə got belə all the iyi verməyə sounds başlayır. of the gospel. Çünki It sounds this, but it's actually müjdənin sağlam spirit is səsi actually gəlmir. come to Onların be life, you know, it's Rəhbərlik drawing to etdiyi bu ruh themselves. özlərinə çəkməklə məşğul olurlar. Christ, and then when Məsihə something happens, yönəltmək əvəzinə və bir şey baş verəndə then they can birdən actually leave when that bir qrup görürsən ki, hansısa bir adamın dalıca getdilər, çıxdılar aradan və heç rəhbərin ardıca gedənlər heç bəlkə də heç başa düşmədilər, nə edirlər ki, bu rəhbərin dalıca gedirlər. Bəlkə bu adamın xarizmatik şəxsiyyəti var idi və ya çox yaxşı görünürdü və aldanıldılar. Və Finlandiyada mənim başıma belə bir şey gəlib. Bir universitetdən tələbə qrupu var idi. Onlar məni dəvət etdilər ki, mən orada hər həftə danışım. Yəni Bibliya dərsləri aparım. Və tələbələrdən biri və o girişmirdi dərslərə və başqalarını danışdırdı ki, məni dəvət etməsinlər. Və mənə dedilər ki, 2 həftədən bir gəlin, hər həftə gəlməyin. Və sonra dedilər ki, yox, artıq gəlməyə ehtiyac yoxdur, biz özümüz apararıq. O adam sonra o qrupu rəhbərlik etdi. Sonra aşkar elədim bir qədər. Sonra ki, o qrup sonra parçalandı, getdi. Yəni bu adamın o qrupa rəhbərlik etmək məsələsi əmələ gəlmədi. Onun niyyəti var idi, istəyi var idi ki, ələ alsın, amma etdiyi hərəkətləri ilə əslində qrup dağıldı. Helsinkidə. Mən demirəm ki, sanki mənəm əsas məsələ burada yox. Amma hiss etdim ki, ürəyimdə ki, o oğlan istəyirdi rəhbər olsun. Amma o dəvət olunan deyildi və mən onun təsiri altına, xidmətim onun təsiri altına düşdü. Çünki insanlar ona qulaq asdı və sonra da yavaş-yavaş soydular. Nəticədə isə o qrup rəhbəri olmadı. Onların xoşuna gəlmədi. Sonra o, neysə qrup sonra parçalandı, getdim o. 5-7 nəfər adam idi, tələbə idi, yaxşı uşaqlar idi. Amma mən başa düşdüm, mən hiss etdim ki, o ələ keçirmə ruhu var idi. Və mən ələ keçirmə ruhunu böyük miqyaslarda görmüşəm. Dominant şəxsiyyəti görmüşəm həyatımda. Və indi gedəcəksiniz, bilirəm ki, artıq uzun dərs keçirmişik. Amma Romalara 8-11 oxuyaq. Diotref, 3-cü Yəhyə, 9-cu bənd. Yəni oxuyaq deyir, Diotref ki, özünü qabağa çəkir, başçılıq etməyi sevən bir adamdır Diotref və bizim səlahiyyətimizi tanımır. Həvari Yəhyə düşünün. O boyda adam Həvari Yəhyadır. Məsihlə gəzir və Rəbbin son şam süfrəsində olub və indi mən onun səlahiyyətini tanımaq istəmirəm. Diotref və kilsə tarixinə görə bu Diotref biznesmen olub, təkəbbürlü bir adam olub və o istəmir ki, biz olaq arada özünü qabağa çəkir və səlahiyyətimizi tanımır. Və belə bir adamlar olur kilsədə. Kilsənizdə ola bilər. Və onların planı var. Və mən əslində çoxsunu görmüşəm belə. Bəzən görmüşəm belə bir adamları. Onlar xidmətçilər deyil. Onlar cəmaatı ələ almaq niyyətində olanlardır. İsa gələndə İsa xidmətçi idi və biz onun ardıca getdiyini ona görə yox ki, o bizi ələ keçirirdi. Amma çünki o bizi özünə cəlb edirdi, məhəbbəti ilə cəlb edirdi. O tənqidçi deyildi, o xidmətçi idi. O sizə kömək edir və İsa oradadır. Bu fərqli bir şeydir. Nəinki ələ keçirməyə niyyətində olan. Eyni adam 48 dənə deməli, benzin doldurma, yanacaq deməli, məntəqələrini idarə edə bilər. Belə bir adamla görüşmüşəm. Gözəl inzibatçı idi.
yanacaq məntəqələrini idarə edir, 48 məntəqə. Amma sən yaxşı inzibatçı olduğuna görə və təbii lider olduğuna görə belə o demək deyil ki, Tanrı səni məhz edib ki, sən pastor olasan. Ki, Tanrı səni istifadə edəcək ki, sonra sənin vasitələ sağlam kilsə yarasan. Mən sağlam kilsə yarada bilərəm, çünki 48 yanacaq məntəqəsini idarə edirəm. Ona görə yanacaq məntəqələri kimi sağlam kilsə yaradacağam. Doğrudan, harada bilirsən? Necə bilirsən ki, edə biləcəksən? Bunun üçün Allahdan ənamların varmı? Tanrıdan məhz almısanmı? İnsanları sevirsənmi? Yoxsa insanları istifadə edirsən? Sevirsən insanları, yoxsa onları istismar edirsən öz proqramın üçün? Və onları yandıracaqsan və onlar da taqətən düşəcək və bu da sağlam kilsə olmayacaq. Və bunu bilməyimiz vacibdir. Oldu. Biz bu yaxşı məqamı qeyd etdik ki, diqqətli olaq. Oldu. Tanrı sizə bol xeyir dua versin. Gələn dərsə görüşənədək sağ olun.